Bismillahirrahmanirrahim. Salam, hörmətli və əziz tamaşaçılar. Sizləri yenidən xoş gördük. Əziz tamaşaçılarımız, mövzumuz Həzrəti Peyğəmbər və Əhl-i Beytinin xurafat və ya batin inancılara qarşı mübarizə metodudur. Və studiyamızın dəyərli qonağı fəlsəfə elmlər namizədi Elman Rəsulovdur. Xoş gəlmişsiniz Elman müəllim. Çox sağ olun, mən də sizə təşəkkürümü bildirirəm. Belə bir gözəl mövzunu davam etdirdiyinizə görə. Çox sağ olun Elman müəllim. Biz də sizlərə təşəkkür edirik ki, dəvətimizi qəbul etdiyinizə görə. Elman müəllim, Qurana görə təhrif və yaramaz əqidələr insanlarda hardan yaranır? Sualınız keçən verilişlərimizdə olduğu kimi çox gözəl suallardır və hamını maraqlandıran deyərdim ki, ən azı mənim özümü də maraqlandıran suallardan biridir ki, insanlarda çirkin belə deyək, əqidələr, yaramaz fikirlər hardan yaranır, necə yaranır? Əgər xatırlayırsınızsa, biz ötən verilişlərimizdə bu haqda az-azıq da olsa işarə etmişdik psixoloji nöqteyi nəzərdən, ətraf mühitin təsirləri olur, coğrafi nöqteyi nəzərdən bu haqda danışdıq ki, insanlarda belə deyək, batıl inanclar ərsəyə gəlir və yaxud da insanlar xurafata inanır. Amma ən azından bu sualı özümə verirdim həmişə və bu dəqiqədə sualınız mənim üçün belə deyək, çox gözəl oldu, yerinə düşdü ki, necə olur insanlar belə deyək, çirkin əqidəyə sahib olurlar yaxud yaramaz fikirlərə sahib olurlar. Dediyimiz kimi, qeyd etdiyim kimi o bütün amillər öz yerində, yəni ətraf mühitdimi, coğrafi mühitdi, hətta psixoloji, sosioloji nöqteyi nəzərlərdə öz yerində. Ancaq sualınıza Qurana görə buyurdunuz ki, Qurana görə, bəli, Quran Qur'anın məntiqinə nəzəri. Görə və yaxud da ki, mövzumuza belə deyək, əlaqəli olaraq İslam nöqteyi nəzərdən bu çirkin fikirlər, bu çirkin əqidələr insanda necə yaranır? Allah Teala En'am suresinin 121. ayəsində buyurur ki, Bismillahirrahmanirrahim ve inne şeyatine leyuhuna evliyaihim liyucadilukum. İnne şeyatine leyuhuna ila evliyaihim liyucadilukum. Hazret Hak En'am suresinin 121. ayəsində buyurur ki, şeytan yaxud şeytanlar öz ətrafındakı olan insanlara, öz dostlarına vəhiy edərlər. Nədən ötəri vəhiy edərlər? Onların öz arasında dava salmaqdan ötəri. Yəni burada üzr istəyirəm, vəhiydən mənzər, yəni ki, təbii, vəsvəsədir. Bəli, vəhiydən, vəhiyin bir neçə mənası var, çox gözəl vurğunladınız. Quranda da hətta bu haqda mövzu var, xüsusilə Quran elmləri haqqında olan sahədə bu haqda da bəhs olunur ki, vəhiy deyilikdə biz məqsədimiz təbii ki, şeytanı vəsvəsələrdən gedir. Allah Teala En'am suresinin 121. ayəsində buyurur ki, həqiqətən şeytan, yaxud da şeytanlar, çünki inne şeyatine leyuhune evliyaihim liyucadilukum. Həqiqətən şeytanlar öz dostlarına, ətrafında olan insanlara vəhiy edərlər, yaxud ilham edərlər, konkret olaraq siz buyurduğunuz kimi vəsvəsə edərlər, liyucadilukum. Onlar arasında dava salsın. Deməli, belə bir Quran ayəsindən belə bir qənaətə gələ bilərik ki, insanlarda bəzən yaranan yanlış düşüncələr, batil inanclar, yaramaz fikirlər kökündə hətta şeytanı vəsvəsələr də var. Bunun üçün necə bu işlərdən yaxa qurtarmaq olar? Yaxud buna bir xas, məxsus olaraq bir düstur varmı ki, biz belə deyək, şeytanın vəsvəsələrindən qurtaraq? Çünki Quran məntiqində, Quranda qəti olaraq Allah Teala buyurur ki, şeytan öz dostlarına vəhiy edir. Vəhiyə dediyimiz kimi qeyd edir, vəsvəsə. Vəsvəsə. Bəli. Yəni, bu qaçırılmazdır. Bunu Quran da qeyd edir ki, şeytan öz ətrafında olan insanlara vəsvəsə edir və onlara, belə deyək, yaramaz fikirləri ötürür. Yanlış əqidələrə olan inam hissi duyğusunu onlarda formalaşdırır. Belə bir düstur varmı ki, insanlar belə bir şeytanın vəsvəsəsindəndir? Amanda qalsın və yaxud xilas olsun, nicət tapsın, təbii elədir. Bilin, biz diqqət edin, var təbii bu haqda. Dəqiq diqqət yetirsəniz, biz bir müsəlman olaraq, bir mümin olaraq, nə qədər ki, Allahdan uzaq düşmüşük, Allahın dinindən, şəriətdən və Peyğəmbər və onun imam vəsilərindən, övliyalardan, imamların buyurduqlarından nə qədər ki, biz uzaq düşəriksə, yaxud ona əməl etməriksə, təbii ki, bu zaman biz Allahın deyil,
şeytanın qoluna çevriləcəyi və şeytanın qoluna çevrildikdə biz kimdən söz eşitməliyik? Təbii ki, şeytandan söz eşitməliyik. Bəs konkret olaraq qeyd etməliyəm ki, bəzən insanlarda yaranan yanlış düşüncələrin kökündə biz düşündüyümüz kimi deyil ki, ətraf mühit, yaxud valideyn, ailə mühiti, yaxud orada sosioloji durum, belə də iqtisadi durum, psixoloji durum deyil. Bəzən onların kökündə şeytanın öz vəsvəsələri də durur. Dünya, maddi aləm insanlar üçün bir imtihan və keçid bir mərhələsidir. Burada həm insanlar Allah üçün sınaqdan keçirlər, həm də yəni Allah üçün bir vasitə olaraq, yəni özləri bir Allaha özlərini yaxın etmək üçün müəyyən imtihanlardan keçirlər. Eyni zamanda şeytani vasitələr də var bu dünyada. Yəni aləmdə olan hər bir şey imtihan vasitəsi olaraq həm Allaha xidmət edə bilər, həm şeytana xidmət edə bilər. Bütün bunlar nədən asılıdır? Bütün bunlar asılıdır o insandan, o fərddən. Əgər fərd qarşısında olan yaxud qarşılaşdığı o vasitələrdən ilahi məqsəd üçün əgər istifadə edəcəksə, təbii ki, o imtihanı da bu vasitə də ilahi olacaq və nəticəsi də müsbət olacaq, uğurlu olacaq. Əks təqdirdə isə əgər özü bir şeytana obyektə çevriləcəksə, qarşılaşdığı hər bir vasitə şeytana xidmət edəcəkdir. Necə ilk dövrdən, insan yarandığı dövrdən haqq və batil və doğru əqidələr, inanclar olub, keçən və ötən verilişlərimizdə qeyd etdiyimiz kimi, bu dəqiqədə o var. Nə qədər ki, haqq var, batil də var. Nə qədər ki, doğru inanclar var, batil inanclar da var. Və şeytan da daima insanı bir obyekti olaraq, vəsvəsə obyekti olaraq təşviq edir, vəsvəsə edir ki, belə bir şeyə alüdə olsun. Bəs çirkin fikirlərin, batil inancların kökündə şeytani vəsvəsələr də durur. Buradan hətta biz tamaşaçılarımıza da səslənə bilərik. Bəzən xurafi inanclar, bəzən batil inanclara inanmağımız, inanın ki, bir növ şeytana xidmət etmək deməkdir. Bir növ şeytana qul olmaq deməkdir. Çünki biz ilahi düşünmədən, ilahi əməl etmədən, əksinə olaraq şeytani duyğularla, batil duyğularla əməl edirik və nəinki əməl edirik və nəinki təksə özümüzü şeytanın obyektinə çeviririk, bəlkə ətrafımızda olan insanları da belə bəzən inandırmağa çalışırıq. Çox təəssüflər olsun, bəzən insanlar xurafata inanırlar, inanırlar ki, heç onu təbliğ edirlər və ətrafı təşviq edirlər o şeyə. Bu işə görə doğrudan mən çox təəssüflənirəm. Ən azından həmin insana müraciət edərdim ki, sən əgər özün şeytanın batlağına qərq olmuşsansa, niyə digərlərini şeytanın batlağına çəkirsən və yaxud da ki, onları da buna düçar edirsən? Bəs yanlış düşüncələrin, yaramaz fikirlərin, batil inancların kökündə Quran məntiqinə əsasən şeytan vəsvəsələrdə durur. Hər kəs, əgər məntiqi nəticə asıq, hər kəs batilə inanarsa, hər kəs xurafata inanarsa və yaxud da ona əməllərsə, əslində şeytana bəndəlik etmiş olur və şeytanın vəsvəsə etdiyi fikirləri xaric aləmdə həyata keçirmiş olur. Bəli, çox sağ olun, təşəkkür edirik. Sizə sağ olun. Ümumiyyətlə, insanlar arasında belə bir anlayış var ki, əgər bir nəfər iki insan arasından keçərsə, uğursuzluğa səbəb olar və bunu necə deyirlər, pis bir əməl kimi nəzərdə tuturlar, deyirlər ki, məsələn, bu pis bir əməldir, uğursuzluq gətirər. Belə bir, siz ümumiyyətlə, iki nəfər insan arasından keçmək, əgər keçilərsə o insanın sözü keçməz, yaxud məsələn, belə deyək ki, bir qadın iki kişinin arasından keçərsə o övlad sahibi olmaz. Bəli, məsələn. Belə bir anlayışda, belə deyək, İslamımızda heç bir məntiqi və belə deyək, dini əsası yoxdur. Bunlar batıl inanclardırlar. Bəli, İslamımızda belə bir buyruq var ki, əgər bir kişi iki qadın arasından keçərsə, imamlarımızdan belə rivayət var ki, o əvvələn etdiyi əməl məkruhdur, ikincisi də ki, ağlında hardasa azalma yaranar. Amma deyək ki, məsələn, bir qadının iki kişi arasından keçməsinin nəticəsində bu övlad sahibi olmayacaq, sonsuz olacaq. Yaxud məsələn, bir kişinin, belə deyək, hər kişi yaxud da qadını fərq etmədən, iki nəfər arasından keçməsinin, yəni sözü keçməməzliyə çıxaracaq, belə bir anlayış dinimizdə yoxdur, batil inancdır və xurafatdır. İslamın heç bir əlaqəsi yoxdur. Bəli, bəli, heç bir əlaqəsi. Məntiqi, İslamda məntiqi əsası yoxdur. Və yaxud da ki, bəzi insanlar arasında, yəqin bu tamaşaçılara da maraqlı olar. Məsələn, el arasında bəzi adətlərdən biri də budur və yaxud da ki, deyimlərdən. Deyirlər ki,
Bəs gecə güzgüyə baxmaq düzgün deyil və yaxud da ki şeytan əməlidir. Və ya Əlbəttə. cinlə, şeytandan nəsə bir əlaqəsi var mı? Ümumiyyətlə İslamdan buna baxış necədir? Bəli. Əgər icazə versəydiniz, mən o sualınıza cavab verməmişdən qabaq, o qadın haqqında əgər bir neçə bir məqama toxunsaydım daha yaxşı olardı. Ümumiyyətlə, bir kişinin iki qadın arasından keçməsi hədisə də işarə etdi ki, onun ağlının azalmasından gətirib çıxadır. Bu hədis imamlarımızdan bizə gələn çatan hədisdə bu heç də xanımlara olan qarşı hörmətsizlik demək deyil. Bunu yanlış anlamasın tamaşaçılarımız ki, harasa dinimizdə də qadınlara qarşı aşağı baxış var. Təbii ki, belə deyil. Amma qadını olan aşağı baxışlar bir İslamdan qabaq olub. Əslində, İslam dinimizə gəldikdə isə, İslam dinimizdə qadına dəyər verilib, qadını belə deyə, əziz tutulub, ona hörmətlə yanaşılıb və bir növ qadın şəxsiyyəti dinimizdə tamamilə, yəni cahilə dövrünə müqayisədə tamamilə fərqli şəkildə dəyərləndirilib. Mən həmin mövzumuza aid olaraq bir şeyə də işarə etmək istəyirdim, batil nəzərdən birinə işarə etmək istəyirdim. Bəzən belə hesab edirlər ki, əgər yola çıxarkən bir qadın insanın, bir kişinin qarşına çıxarsa, bu onun üçün uğursuzluq gətirər. Mən inşallah sizin sualınıza qayıdacağım, o gecə güzüyə baxmaq sualına qayıdacağım. Çox üzr istəyirəm, bu məsələyi qayıdama gətirək. Biz siz əziz tamaşaçılarımız, bu qadının kişinin qarşına çıxmaq və çıxması, onun belə deyək, uğursuzluğuna gətirib çıxarılması, bu anlayış bizim İslam dinimizə tamamilə yad bir anlayışdır. Bu cahil ərəblərdən bizə gəlib, yəni o cahiliş dövrlükdən gəlib bizə gəlib çıxan bir anlayışdır. Əgər belə konkret olaraq istəsək bunun mənşəyini də hətta araşdıraq, bu qaydır İslamdan hardasa Peyğəmbərimizin Peyğəmbər olmasına az qalmış dövrlərə təsadüf edir. Məkkə ətrafında yaşayan müşrik insanlar iki qəbilə arasında döyüş olur, davaya müharibə edirlər, davaya səbəb olur və bu nəticədə qəbilə arasında əsirlər düşür. Bir qəbilə digər qəbilədən həmin qəbilənin qızlarını, ayərlərini əsir götürürlər. Və əsirlikdə bir müddət üstünə keçdikdən sonra, aralarında olan barışıqdan sonra əsir götürülmüş qəbilənin insanlar, böyükləri əsir götürən qəbilənin insanlar yanına gəlib onlardan öz ailələrini və qızlarını tələb edəndə onlar, yəni qəbilə başçısı icazə versələr də belə, amma həmin o, onların həyat yoldaşları mı deyim ya qızları mı deyim, getməkdən imtina edirlər. Və əsaslar da bu olur, səbəblər bu olur ki, bizi əsir götürmüş bu qəbilə bizə sizdən daha çox yaxşı qayğı göstərirlər, ehtiram bizim qeydimizə qalırlar və s. Və nəticədə həmin o qəbilə ki, belə deyək, onların qızları, gəlinləri, ailələri əsir düşmüşdü, onlarda harada bir kin yaranır. O gündən qərara gəlirlər ki, bundan sonra əgər bizim qəbiləmizdə qız övladı dünyaya gələrsə, onu öldürməliyik və yaxud da diridir dəfn etməliyik. Bu tarixi hadisələr, deyim sizə, Peyğəmbərin cahiliyyə dövrünə qədər. Bəli, Peyğəmbərimizin dönəminə qədər də hətta davam etdi. Çünki xatırlarım, tarixdə bir belə bir mənbə var ki, bir nəfər hətta etdiyi öz o çirkin əməli, yəni diri-diri bastırdığı qız uşağının necə bastırdığını və o qız uşağının naləsini və atasına o nalə ilə müraciətini Peyğəmbərə danışır, hətta Rəsul-i Əkrəmin gözü sulanır, ağlayır. Belə bir hadisə də var imiş. Və həmin hadisəyə görə və həmin gündən bunlar elə qənaəti qərara gəlirlər ki, bu gündən etibarən əgər bizim qəbiləmizə qız övladı dünyaya gələcəksə, onu biz öldürməliyik. Bu baxışda nədən yaranır? Yəni onlar artıq qız övladını və yaxud da qadını özləri üçün bir uğursuzluq, bir şər bir varlıq kimi görürlər. Və nəticədə həmin o anlayış İslamda İslama qədər, yəni bu İslama qədər də davam edir, İslamdan sonra hətta davam edir. İndi belə bir anlayış var ki, deyir, əgər bir kişi yola çıxırsa, bir qadın əgər onun qarşısına çıxarsa, bu onun üçün uğursuzluq deməkdir. Niyə? Çünki həmin o qadına qarşı olan şər baxış, qadının uğursuz olmasını göstərən baxış hələ də insanlar arasında yaşamaqdadır. Təəssüflər olsun ki, cahiliyyətdən necə deyirlər, indiyə qədər öz təsirini göstərir. Bəli, Elman müəllim, inşallah qısa bir fasilədən sonra növbəti sualımıza keçərik. Əziz tamaşaçılar, qısa bir fasilədən sonra sizlərlə birlikdəyik. Oh,
Aziz tamaşaçılarımız, verilişimiz devam edir. Hatırlatmak istedim ki, mövzumuz Peygamber ve Ahl-i Beytinin xurafat ve batıl inancılara karşı mübarizə metodudur. Elman müəllim, o bayağıki sualımıza istedim, qayıdardım. Bəli. Biraz daha da geniş tozih verirdiniz. Ve hemen sualımıza qayıtmak istedim ki, məsələn, qadın əgər kişinin karşısından keçərsə, o kişinin həmin günü uğursuz olar, məsələn, Bəli. işleri düz getirmez vs. Hatırladım ki bu belə bir anlayış eğer hatırlarsa tamaşalarımızda belə bir anlayış qayıdır İslamdan qabağa müşriklər yaşayanlar danışdıq qeyd etdiyimiz Bəli, kimi sağ qəbilə olun. tayfaların arasında ancaq bundan uzaq keçmişə də qayıdaram bir çevirdim. Ümumiyyətlə qadına olan baxış qadına uğursuz və şər bir varlıq olan baxış bizim İslamımıza yad bir olan bir anlayışdır. Ancaq bunun tarixi kökü təkcə İslam deyil, yaxud da İslamdan biraz belə deyək, qabağa olan tarixə qayıtmır. Bəlkə bunun uzun bir keçmişi vardır. Ümumiyyətlə insan tarixində matriarxizm və patriarxizm, yəni qadın hakimiyyəti və kişi hakimiyyəti dövrləri olub. Matriarxizm qadın hakimiyyəti dövründə qadın deməli o dövrdə yaşayan insanlar qadın hakimiyyətini qəbul edən insanlar olub. O dönemde yaşayan insanlar, kadın rehberliğine tabi olan insanlar olub. O da neden ibaret olub? Ona göre ki, kadınlar daha çok məhsullar olublar. Ona göre ki, kadınlar hem evde temizliği işini görermişler, hatta evlat dünyaya getirermişler ve evlatlardan da fiziki bir güvve kimi istifadə edib tarlada onlardan iş çekermişler. Ve neticede kadının kişiden daha çok məhsullar olduğunu görende, İstərsiniz insanlar qadının hakimiyyətində tabiçiliklə yaşamağa məcbur qalırdılar. Bu dövrə tariximizə matriarxizm deyirlər, yəni qadın hakimiyyəti dövrü. Ama bir müddətdən sonra artıq qadının belə deyək əkinçilik mi deyim, sənaye inkişafına deyim, artıq inkişaf edir əkinçilik dövründən yaxud da ki yavaş-yavaş insanlar o belə deyək o dəmir dövrünə gəldiyi çatdıqda artıq o sənaye inkişafına gələndə qadın azizliyi orada hiss olunur. Qadın zəifliyi orada hiss olunur. Yəni ağır yükləri artıq qadın bacarmadığına görə istər-istəməz ictimaiyyətdə öz mövqeyini itirir. Mənim artıq döyüşlərdə, bəli, bəli, müharibələrdə bəli, məsələn, iştirir. Bəli, döyüşlərdə deyimmi, yaxud ağır işlərimdə deyimmi, məsələn, dəmir alətlərindən istifadə edə bilmədiklərinə görə o dövrdən sonra artıq patriarxizm, yəni kişi hakimiyyəti gəlir. Hakimiyyəti davam edir. İndi hal-hazırda bizim yaşadığımız dönəmdə də bəzi ölkələrdə də matriarxizm olan ölkələr də var. Yəni qadın hakimiyyəti olan mədəniyyətində yaşayan insanlar da var. Kişi hakimiyyəti mədəniyyətində yaşayan insanlar da var. Elə o dönəmin özündə də, yəni qadının nə qədər ki qadın onlar üçün məhsullar idi, nə qədər ki qadın onlar üçün faydalı idi, qadın onlar üçün dəyərli bir varlıq kimi tanınırdı və göstərilirdi. Amma elə ki artıq o ictimai mövqeyini belə deyək məhsuldarlığını göstərə bilmədi, zəifliyini hiss etdirdi. Qeyd etdiyim kimi artıq qadın öz məhsuldarlıq dövrünü itirməkdə olur. Artıq cəmiyyət inkişaf edir. Hakimiyyət keçir belə deyək kişi hakimiyyətinə, patriarxizm o dövrə patriarxizm dövrü deyirlər. Yəni bütün bu şeyləri danışmaqda məqsədim budur ki, hətta İslamdan qabaq o cahiliyyət dövründən qabaqda qadın artıq öz dəyərini itirmişdi. Bir zamanlar hakimiyyətdə olan qadın, məhsuldar bir varlıq kimi tanınan qadın artıq ön planda, arxa planına keçirilmişdi. Və həmin baxışlar yavaş-yavaş İslam'a, demək, İslam dini ərsiyə gəlməmişdən qabaq dövrlərə qədər də yaşayır və xüsusilə Ərəbistan yarımadasında və o müşrik və cahil ərəblər səsində bu baş vermiş qəbilə hadisələrində o qızların diri-diri bastırılması ümumiyyətlə artıq insanların şuur altında belə bir anlayışı və məfhumu yerləşdirməyə vadar edir ki, qadın bir zamanlar hakimiyyətdə olan qadın bu günlər bir şər bir varlığa çevrilir. Artıq bir əhəmiyyətsiz bir varlığa çevrilir. Amma bizim İslam dinimizdə təbii ki peyğəmbərimiz peyğəmbərimizin belə deyək peyğəmbər olmasında və İslam dininin ərsəyə gəlməsinin bir neçə özəlliyi varsa biri də qadına verilmiş dəyər idi. Həzrət Rəsulullah Əkrəmin bilirsiniz də oğul övladı oldu, qalmadı.
baxmayaraq ki, Hazreti Peygamber'e karşı da belə sonsuzluq ittihamları verdiler. Yani bu hatırladım ki, kadına karşı olan mənfi baxışları bu kadar kifayet eder ki, bir tarix vaxtı işaret edeyim size. O dönemde eğer bir nəfərin kızı olarmışsa, Peygamberin öz dövründə, o insana sonsuz bir insan deyermişler. Baxmayaraq ki, kız övladları. Yani kadın artık o dövrdə bu kadar uğursuz bir rəmz sayılarmış. Və Peygamberimizin də oğulları olarmış və qalmazmış. Qızı Hazreti Fatime Zehra Salamu Aleyha və Peygamberimizin ona verdiyi dəyər, İslam dinimizin hətta ona verdiyi dəyər və haqqında nazil olmuş Kövsər surəsi. Bunlar hamısı bariz nümunələr də göstərir ki, İslam dini özündən qabaq olan digər şəriətlərdən fərqli olaraq, yəni tarixi mərhələdə hətta danışaq, o İslam ərsəyə gəlmiş o tarixi mərhələ özündən qabaqca tarixi dönəmlərlə müqayisədə tamamilə fərqli bir qadına qarşı olan hörməti və şəxsiyyəti artıq tərif etdi, standartlaşdırdı. Və Peyğəmbərimiz baxdı, deyərdim ki, bəlkə 23 il o Peyğəmbərlik dövrünü baxdı, mübarizə apardı. İstər ailələri ilə, istər öz övladı Həzrəti Fatimə Zəhra Salamu Aleyhə qarşı olan qayğısı ilə, diqqəti ilə, hörməti ilə. Ki bu haqda yenə deyirəm, geniş danışmaq olar. Konkret olaraq demək istəyirəm ki, qadın əgər kişinin qarşısına çıxarsa və bu uğursuzluq deməkdir, bu belə bir anlayış, xurafatdır ki, heç üstəlik həmin kişinin nə qədər geridə qaldığını və geri zəkalılığını göstərir ki, hələ də o 15 əsr ən azından, 16 əsr bundan qabaqdakı, bundan qabaq belə deyək, tarixdə yaşayan insanlar kimi düşünür. Təəssüflər olsun. Bəli. Elman müəllim, gecə güzgüyə baxmağı bəziləri deyirlər ki, əvvəlki sualınıza qayıdaq. Bəziləri deyirlər ki, gecə güzgüyə baxmaq məsələn şeytan əməlidir. Yəqin ki, bu tamaşaçılarımıza da tanışdır. Məsələn, və yaxud da ki, cinlə, şeytanla. Bəli, bu çox özü maraqlı bir sualdır. Həm də ki, deyərdim, əvvəlki də aktual mövzulardan biridir. Ümumiyyətlə, güzgü anlayışı haqqında çox danışılır. Güzgünün özünün bir məxsus bir deyərdim ki, hətta tarixi vardı. Hətta üzr istəyirəm, bəzi yerlərdə cadugərlər də hətta bu güzgüdən istifadə edirlər. Bəli, güzgüdən istifadə edirlər. Ancaq bizim dini nöqtəyi nəzərdən, yəni şəri və fikri nöqtəyi nəzərdən, əgər məsələn imamlarımızın, peyğəmbərlərimizin bu məsələyə dair münasibətini əgər bilmək istəsək, belə bir hadisə var ki, Həzrəti İmam Sadiq əleyhissalam gecə namazına hazır olmaqdan ötəri, sübh namazına hazır olmadan ötəri durarmış, gözəl libaslarını giyinərmiş, aynaya baxarmış, istifadə edərmiş. Gecə güzgüyə baxmazlar deyən insanlara belə bir hadisənin olmasını da xatırlatmaq daha da yerinə düşər ki, bizim imamlarımız tam əksin olaraq bu şeyi istifadə ediblər. Ancaq mən bir maraqlı bir kitabların birində mənə bir mənbəyə də rast gəldim ki, hər bir şəxsin deyil, tamaşaçılarına üzr istəyirəm, hamilə qadınların gecə güzgüyə baxmasını İslam və dini nöqtəyi nəzərdən məsləhət bilmirlər. Ancaq buna konkret olaraq haqqında bu haqda mən hədis mi deyim mi, ayəmə deyim ki, bu haqda rast gəldik, təəssüflər olsun ki, mən ən azından buna rast gələ bilmədim. Gecə güzgüyə baxmaq, əgər xurafat, kimsə buna inanarsa, haradasa bu şeytan əməlidir, ən azından İmam Sadiq ə.səlamın gecə durub mübadətə hazırlanması misal göstərməklə deyə bilərəm ki, bu bir xurafatdır. Yeri gəlmişsən, bunu da qeyd edərdim ki, bəzilər də deyirlər ki, ümumiyyətlə gecə dırnaq tutmazlar. Ümumiyyətlə, bunu nə ilə əlaqələndirirlər? Bu haqda da mən bir zamanlar araşdırmalar aparmışam. Ki, konkret olaraq dinimizə bu haqda hədis ayəmə varmı ki, məsələn, gecə dırnaq tutmazlar. Təəssüflər olsun ki, belə bir şeyə rast gəlmədik. İndi bəzi cavablar oldu təbii, müəyyən səbəblərə görə bunu əlaqələndirdilər ki, o zaman şərait olmayıb və gecə haradasa dırnaq natəmizliyi olduğu üçün bu cür şeylə əlaqələndirdilər. Amma bu qənaət bəxş deyil, məntiqi deyil cavab təbii ki. Amma onun əvəzində biz nəyi tövsiyə edərdik? Hilyətül Muttəqin adlı bir kitabda da müminlər necə yaşamalıdır, müsəlmanlar necə yaşamalıdır? Orada məxsus günlər dırnaq tutmaqla, dırnaq olsun, bəzi cümə günlərində, ya da bəzi səhvələ müsələm, cümə axşamları günlərində də bu şey haqqında hədislərimiz var. Amma gecə dırnaq tutmaq, şeytan əmələ dirimi, olmazmı? Belə bir şeyə biz, ən azından mən rast gəlməmişəm. Təbii ki, ən az o təhqiqatlara görə deyə bilərik ki, xurafatdır.
Ümumiyyətlə, Azərbaycanın müxtəlif bölgələrində müxtəlif adətlərə rast gəlmək olur. Bunlardan birini misal olaraq göstərmək olar ki, ağaca, məsələn, parça bağlamaqlıq. Bəli. Bunun da məsələn müxtəlif mənaları ola bilər. Bəzilər məsələn ağaca üzr istəyirəm. Daha çox məsələn ola bilsin ki, məsələn qızlar, xanımlar daha çox məsələn parça bağlayırlar bəxtlərin asılmağından ötəri. Və yaxud da ki, başqa bir yerlərdə də ola bilsin toy vaxtı, məsələn şadlıq olan vaxtı qapıya bağlamaqlıq, məsələn həyətdə ağaca bağlamaqlıq. Bunun ümumiyyətlə dinlə, İslamla və ya Əhlibeytlə bir əlaqəsi varmı? Əhlibeyt ümumiyyətlə bunu təsdiq eləyib və təkzib eləyib. Təəssüflər olsun ki, cavab mənfidir. Belə bir şey dini əsaslarımız, belə bir şeyimiz, belə deyək, dini əsaslara baxsaq, dini məntiqinə baxsaq, belə bir şeyimiz yoxdur. Belə bir anlayış yenə də cahiliyyət dövründən gəlir bizim İslamımıza, müsəlman arasına, müsəlman ümmət arasına. Yəqin ki, bu haqda tamaşaçılarımız da eşidərlər. Qədim dövr, yəni Həzrəti Rəsul-Əkrəmdən qabaqçı dövrlərdə müşriklər səfərə çıxan zamanı ağaca bir parça bağlayarmışlar. Və o parçanın da rəmzi bu olarmış ki, əgər biz səfərdən qayıdana qədər bağladığımız bu parça açılmazsa, deməli ailəm mənə xəyanət etməyib. Yox, əgər açılarsa, ailəm mənə xəyanət Xəyanət. edib. Bu anlayış da əsaslar olsun ki, o dönəmdən qalıb. Məsələn, buyurdunuz ki, bu günləri bəzi qız uşaqları bunu bəxtləri açılsın deyib, bunu ağaca bağlayırlar. O zaman əgər bu aslarmışsa, yəni bu vaxtı həmin o səfərə çıxmış ərindən belə deyək ayrılır, digəri onun bəxtinə sahib olur. Həmin anlayış təqribən bugünkü dövrümüzdə olan anlayışlarla uzlaşır. Ancaq bu bir belə bir anlayış deyim ki, İslam dinimizdə yaxud da ki, belə deyək peyğəmbərimizin, imamlarımızın buyurduğuna belə şey rast gələk, təbii ki, yoxdur və xurafatdır. Hətta toy günlərində bu qırmızı parçanın bağlanması. Bilirsiniz, mən bir şeyə işarə etmək istəyirəm ki, hey biz belə deyək dini prizmadan məsələyə yaxınlaşırıq. Əhl-i Beytin nəzərinə çalışırıq ki, burada tamaşaçıların diqqətini çəkək. Belə düşünülməsin ki, biz belə deyək, şifahi xalq ədəbiyyatına, yaxud da ki, o şifahi xalq, o folklorşünaslığa ümumiyyətlə biz hörmətsizlik etmək istəmirik. Biz demirik ki, belə bir şeylər yoxdur. Belə bir şey bizim xalqımız arasında olmayıb. Məsələn, toy ərəfəsində qırmızı bir şey bağlayarmışlar. Ya indi də bağlayırlar, ağaca Mən bağlayırlar, qapıya bağlayırlar. Ola bilsin bizim xalqım arasında harasa bu məna kəsb etsin. Təbii ki, yəni xatırlatmaq bizim mövzumuz bunlar haqqında danışmaqda məqsədimiz budur ki, İslamın nöqteyi nəzərdən alınmış Əhlibeytimizə. var olan inan bəsləmək necədir? Məsələn, toy ərəfəsində əgər yağış yağarsa, tez bir belə deyək, parça, qırmızı parçanı götürüb əncir ağacına bağlayırlar ki, yağışın qarşısını Yaxşı. alsın. Ya, belə bir anlayış bizim İslamımıza yad olan bir anlayışlardır. Hansı ki, bizim dinimizdə belə bir şeylər, şəriətimizdə belə bir anlayışlar yoxdur və təbii ki, xurafat sayılır. Çox sağ olun Elmir müəllim, təşəkkür edirik. Əziz tamaşaçılarımız, bu Ben de arada teşekkür xurafat mövzusunun sonuna gəlirik. Çox sağ olun, təşəkkür edirik ki, bizlərlə həmkarlıq etdiniz. Sağ olun, salamat, Allah amanında. Sağ olun.